Azərbaycan Respublikası Müdafiə Nazirinin Azərbaycanın milli qəhrəmanı Çingiz Salmanoğlu Qurbanovun adının əbədləşdirilməsi haqqında əmrinin icrası ilə əlaqədar şəhidin xidmət etdiyi Tovuz rayonunda silsilə tədbirlər həyata keçirilib. Müdafiə Nazirliyinin rəsmiləri, Tovuz rayon icra hakimiyyətinin rəhbərliyi, qəhrəmanın xidmət etdiyi hərbi hissənin və ictimaiyyəti nümayəndələri əvvəlcə xalqımızın ümummilli lideri Heydər Əliyevin abidəsi qarşısına gül dəstələri qoyaraq əbədi yaşar Ali Baş komandana bir daha ehtiramlarını bildiriblər. Şəhidlər xiyabanını ziyarət ediblər. Azərbaycanın ərazi bütövlüyü və müstəqilliyi uğrunda şəhidlik zirvəsinə ucalan qəhrəman Tovuzluların xatirəsi yad olunub. Şəhid milli qəhrəman Çingiz Qurbanovun xidmət etdiyi hərbi hissənin qərargahı qarşısında Şəhid milli qəhrəmanlarımız xatirə abidəsinin açılışı olub. Həmin abidədə Çingizlə yanaşı 22 yaşında şəhidlik zirvəsinə ucalmış hərbi hissənin yetirmələri olan digər milli qəhrəmanlar Qasım Qaraoğlu Rızayev və Naik Nəsiroğlu Yusifovun da portretləri öz əksini tapıb. Açılış mərasimində Müdafiə Nazirliyinin zabiti, əməkdar incəsənət xadimi, prezidentin fərdi təqaüdçüsü polkovnik Abdulla Qurbani çıxış edərək qəhrəmanların həyat və döyüş yolları haqqında ətraflı məlumat verib. Müdafiə Nazirliyi mənəvi psixoloji hazırlıq və ictimaiyyətlə əlaqələr idarə Rəsimin rəisi general-mayor Rasim Əliyev tədbir iştirakçılarına Müdafiə Naziri general-polkovnik Zakir Həsənovun salamlarını çatdırıb. Müasir ordumuzun yaranmasında və formalaşmasında Ulu Öndər Heydər Əliyevin müstəsna xidmətlərini xatırladıb. Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin fəaliyyətində ordu quruculuğu məsələlərinin prioritet olduğunu qeyd edib və ötən ilin aprel döyüşləri zamanı Azərbaycan əsgərinin uğur və qələbələrini bir daha nəzərə çatdırıb. General, qəhrəman əsgərimiz Çingiz Qurbanovun əfsanəvi qəhrəmanlıqlarından danışıb və Ali Baş komandana əsgər və zabitlərimizə göstərdiyi diqqət və qayğıya görə Azərbaycan ordusunun şəxsi heyəti adından dərin minnətdarlığını bildirib. Tovuz rayon icra hakimiyyətinin başçısı Tofiq Zeynalov bütün xalqımız kimi Tovuzluların da vətən uğrunda şəhid olan qəhrəmanlarımızın adlarını həmişə əziz tutduqlarını, onların xatirələrinin əbədiləşdirildiyini, şəhid ailələrinin daim diqqət və qayğı ilə əhatə olunduğunu vurğulayaraq, şəhid atası Salman Qurbanovu əmin edib ki, onun qəhrəman övladı Çingiz Qurbanovun xatirəsi də Tovuzluların yaddaşından heç vaxt silinməyəcəkdir. Tovuz rayonunun Ağbulaq kəndində şəhidin atası Salman Qurbanov və digər qonaqlar hörmətlə qarşılanıb. Burada rayon icra hakimiyyəti başçısının sərəncamı ilə mərkəzi küçəyə Azərbaycanın milli qəhrəmanı şəhid Çingiz Qurbanovun adının verildiyi elan edilib. Kənd sakinləri şəhid Çingiz Qurbanovun qəhrəmanlığı ilə fəxr etdiklərini və onun xatirəsini həmişə uca tutduqlarını deyiblər. Ağbulaq kənd məktəbinə və sakinlərə Müdafiə Nazirliyi adından Abdulla Qurbaninin Çingiz Dastanı kitabı hədiyyə edilib. Tədbir iştirakçıları Çingiz Qurbanovun xidmət etdiyi döyüş mövqeyində olub. General-mayor Rasim Əliyev Müdafiə Nazirinin müvafiq əmrinə uyğun olaraq şəhid milli qəhrəmanın xidmət etdiyi posta Çingiz Qurbanovun adının verilməsi və qəhrəmanın adının bölüyün şəxsi heyətinin əbədi siyahısına daxil edilməsi barədə əmri şəxsi heyətə çatdırıb. Döyüş postuna xatirə lövhəsi vurulub. Çingiz Qurbanovun Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat qrupunun təxribat pozuculuq fəaliyyətinin qarşısını alarkən göstərdiyi igidlikdən bəhs edən xatirə güşəsi qonaqlarda böyük maraq oyadıb. Şəhid atasının övladının çarpayısı və xatirə əşyaları qarşısında keçirdiyi hisslər tədbir iştirakçılarına və Çingiz postunda xidmət edən əsgərlərə duyğulu anlar yaşadıb. Birlik komandiri general-mayor Xaqani Cəbrayılov hərbi hissədə Çingiz kimi əsgərlərin onlarla, yüzlərlə olduğunu və onların Ali Baş komandanın hər bir əmrinə hər an hazır olduqlarını böyük inamla qeyd edib. Milli qəhrəman Çingiz Qurbanovun xidmət etdiyi taborda anım mərasimi keçirilib. Çingiz Qurbanovun adının bölüyün şəxsiyyətinin əbədi siyahısına daxil edilməsi ilə bağlı nümunəvi axşam yoxlanışı təqdim edilib. Bölüyün baş çavuşu ilk olaraq əsgər Çingiz Qurbanovun adını çəkəndə cavab qısa olub. 2016-cı il dekabr ayının 29-unda Azərbaycan-Ermənistan dövlət sərhədində düşmən təxribatının qarşısını alarkən qəhrəmancasına şəhid olub. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi uğrunda göstərdiyi şəxsi igidliyə görə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə ona ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Hər birimiz Çingizik. Tovuz rayon incəsənət ustaları vətənpərvərlik mahnıları ilə tədbir iştirakçılarını salamlayıblar. Şəhid milli qəhrəmanın atasına xatirə hədiyyələri təqdim edilib. Çingiz Qurbanovun atası Salman Qurbanov ailələrinə göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının prezidenti Ali Baş komandan cənab İlham Əliyevə, Müdafiə Nazirliyinin və Tovuz rayon icra hakimiyyətinin rəhbərliklərinə, eləcə də tədbirlərin təşkilatçılarına Qurbanovlar ailəsi adından dərin minnətdarlığını bildirib.